Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Xəbərlərə Baku City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Xatırladım ki, hospitalda hazırda aksiyalar davam etməkdədir və xanımlar üçün xüsusilə 50% endirimlə ginekoloq müayinəsi aksiyası davam edir. Mütləq yararlanın. Beyindəki xərçəng şişlərini artıq əməliyyat eləməyə ehtiyac qalmayacaq. Sözün düzü bu məlumatı oxuyanda həm xeyli sarsıldım, həm çox sevindim, həm də qürur hissi keçirdim. Qürur hissi keçirdim ona görə ki, bu kəşfi edən Türkiyəli alimdir, yəni Türk alimdir. Artıq qərbdən elmlə geri qalmağa deyəsən yavaş-yavaş tərgidirik. Eyni zamanda həyəcanlandım, çünki uzun müddət dünyanın ən təhlükəli əməliyyatlarından sayılan beyin şişinin əməliyyatı artıq tarixə qovuşdu və sadəcə bu Türk həkimin kəşf etdiyi cihazla kənardan təsir etməklə tamamilə yox eləmək olar şişləri. Detalları izləyək. Ultrasəs dalğaları ilə beyin şişlərini yox etməyin mümkün olduğu sübut edilib. Türkiyəli neyrocərrah Tuğberk Özdəmirin beyin şişinin müalicəsində yeni texnologiyalardan istifadə edərək hazırladığı cihaz tibb aləmində həyəcan yaradıb. Tuğberk Özdəmirin yüksək intensiv ultrasəsin beyin şişinə təsirləri mövzusunda araşdırması tibb dünyasının nüfuzlu jurnalı European Review for Medical and Pharmacological Science-da dərc olunub. Doktor Özdəmir araşdırması ilə bağlı danışarkən qeyd edib ki, bu araşdırmaya əsasən ultrasəs dalğaları MRT cihazının altında xüsusi bucaq və dalğa uzunluğunda tətbiq edildikdə 1 mm-lik xəta ilə şiş hüceyrələrini məhv edə bilir. Beyin şişi olan bir xəstədən cərrahi yolla çıxarılan şişə ultrasəs dalğaları tətbiq olunur. Sonradan aparılan molekulyar müayinələrdə şiş yox olur. Doktor Tuğberk Özdəmirin hazırladığı cihaz hazırda Amerika Qida və Dərman İdarəsində təsdiq mərhələsindədir. Təsdiq prosesi müvəffəqiyyətlə tamamlandıqdan sonra cihazın klinik istifadəsi üçün lazımi araşdırmalara başlanılacaq. Köpək balığı, ağcaqanad, timsah, inək, bu heyvanlardan ən çox hansından qorxursunuz? Yəqin ki, siz də mənim kimi köpək balığının adını deyərsiniz, amma alimlər bu yaxında maraqlı bir statistika açıqlayıb. Sən demə, ildə sadəcə 4 nəfər köpək balığından həyatını itirir. Amma bilirsinizmi, hər il 1 milyon insanın ölümünə səbəb olan heyvan, daha doğrusu həşərat hansıdır? Ağcaqanad. Bəli, ağcaqanadlar hər il 1 milyon insan öldürür. Birlikdə baxaq. Alimlər insanların daha çox hansı heyvanlardan öldüyünü açıqlayıb. İldə ən az insan, yəni cəmi 4 nəfər köpək balığından, ildə 1 milyon insanı isə ağcaqanadlar öldürür. İldə 11 nəfər aylardan, 18 nəfər inəklərdən dünyasını itirir. Alimlərin statistikasına əsasən 30 min insan itlərin dişləmə səbəbindən, 100 min insan ilanlardan ölür. Siyahıda birinci sırada ilbiz və ağcaqanadlardır. Onlara görə ildə 1 milyon insan infeksiyon xəstəliklərə yoluxur və həyat itirir. Guinness-in rekordlar kitabına düşən 10 kiloluq uşaq ana bətnindən doğulanda elə bir çəkidə və boyda olub ki, sanki 6 aylıq uşaqdır. Amma təəssüflər olsun ki, bu uşağın ömrü sadəcə 11 saat olub və 11 saatdan sonra Guinness-in rekordlar kitabına düşən bu 10 kiloluq uşaq həyatını itirib. Dünyaya 10 kiloqramlıq uşaq gəlib. Hadisə Amerika Birləşmiş Ştatlarının Ohio ştatının Sevilya şəhərində baş verib. Boyu 2 metrdən çox olan Anna Batsırın və həyat yoldaşı Martinin övladı Guinness-in rekordlar kitabına düşüb. Doğulan uşaq 6 aylıq körpə kimi görünüb. Uşağın boyu 71 santı, çəkisi isə 10 kiloqrama yaxın olub. Körpə doğulduqdan 11 saat sonra dünyasını dəyişib. Qeyd edək ki, normal yeni doğulmuş uşağın orta boyu 48 santimetrdən 50 santimetrədək, çəkisi isə təxminən 3 kiloqram olmalıdır. Həmçinin hamiləliyin fizioloji gedişi zamanı hamilə qadının tibb müəssisəsinə ən az 7 dəfə gəlişi tövsiyə olunur. İcbari tibbi sığortanın xidmətlər zərfi ilə hamilə qadınların profilaktik müayinələri, ambulator və stasionar şəraitdə onlara göstərilən tibb xidmətləri təminatı alınıb. Eyni zamanda tibb xidmətlərinə doğuşa qədər mama ginekoloji yardımın göstərilməsi və dispanser nəzarət, normal doğuş və qeysəriyyə əməliyyatı da daxildir.
Revmatizm sadəcə soyuqdan deyil, eyni zamanda çirklərlərdən də insana keçirmiş. Bu qeyri-adi məlumatı xüsusi buraxılışımızda qonaq olan Profesor Sahib Musayev deyib. Baxaq görək, Profesor hansı maraqlı məqamlara toxunub. 30 yaşdan yuxarı hər kəsdə revmatik ağrılar olur. Bu xəstəliklərin 200-dən çox növü var, lakin Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Revmatologiya Dərnəyinin sədri Profesor Sahib Musayev revmatizm adlı xəstəlik yoxdur deyib. Müasir səviyyədə revmatizm adlı konkret xəstəliyi yoxdur. Məsələn, xəstəlik tarixini yazaq revmatizm. Elə şey yoxdur. Həmin xəstəlik əvvəllər bir 10-15 il bundan öncə bizim deməli ədəbiyyatda, sonra bizim xəstəxanalarda revmatizm aktiv mərhələ, neçənci dərəcəli aktiv, belə bir şey yoxdur. Bugün artıq o adlanır aktiv, kəskin, revmatik qızdırma. Profesor həmçinin revmatizmla bağlı yeni araşdırmadan bəhs edib. 2008-ci ildə mən Yaponiyada beynəlxalq konqredə iştirak etdim. Maraqlı bir məsələ qoyuldu. Nəyə görə Hindistanda revmatizm, həmin aktiv revmatik qızdırma daha çoxdur, nəinki Yaponiyada. Bu xəstəlik çirklərlərdən də keçir. Bu mikrob beta hemolitik streptokok öz toksinlərini çirkli əllərdən də bədənə keçirə bilər. Yəni el arasında ona görə, düşünülür ki, bu orada, soyuqdan olur. Tamam, həm soyuq, həm gigiyenik qaydalara riayət olunmamaq, həm də təbii qida şəraiti. Ona görə, məsələ, Yaponiyada bu məsələ çox ciddi qoyulub. İstənilən ictimai yerlərə gedəndə kapıdan asılıbdır steril müxtəlif salfetkalar, əlini silib, təmizləyib, sonra içəri keçirir. Sonda Sahib Musayev qeyd edib ki, revmatik xəstəliklərin qarşısını vaxtında almaq lazımdır. Əks halda insan hətta əlil ola bilər. Ölkəmizdə səhiyyə sistemində yeniliklərin tətbiqi davam edir. Baxaq görək, əczaçılıq sahəsində bu dəfə hansı yeni qərarlar qəbul edilib? Nazirlər Kabineti dövlət qeydiyyatına alınmış dərman vasitələrinin qiymətlərinin tənzimlənməsi və həmin qiymətlərə nəzarətin həyata keçirilməsi qaydasının təsdiq edilməsi haqqında 3 iyun 2015-ci il tarixli qərarında dəyişiklik edib. Bununla bağlı baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən bundan sonra Səhiyyə Nazirliyi dərman vasitələrinin dövlət reyestrinin məlumatlarındakı dəyişiklikləri, yenidən dövlət qeydiyyatına alınması, istehsalçının dəyişməsi, istehsal ölkəsinin dəyişməsi, yeni qablaşdırma miqdarı haqqında məlumatları ayda bir dəfə elektron formada Tarif Şurasının katibliyinə təqdim edəcək. Bu qərarda dəyişiklik ölkə prezidentinin 6 oktyabr 2023-cü il tarixli fərmanı ilə təsdiq edilmiş icra hakimiyyəti orqanlarının normativ hüquq aktlarının layihələrinin hazırlanması, razılaşdırılması, qəbul edilməsi və dərc edilməsi qaydası haqqında əsasnaməyə uyğun edilə bilər. Türkiyənin məşhur kardioloqu Azərbaycan Tibb Universitetinin gələcək həkimləri ilə görüş keçirib. Baxaq görək görüşdə hansı maraqlı məqamlar olub. Türkiyənin tanınmış kardioloqlarından olan dosent doktor Özləm Arıcan martın 6-sı Azərbaycan Tibb Universitetində gələcəyin həkimləri ilə görüşüb. Tədbir Azərbaycan Tibb Universitetinin akt zalında baş tutub. Ürək və damar xəstəlikləri uzmanı Özləm Arıcan doktor yoxsa həkim mövzusunda tibb sənətinin incəliklərindən danışıb. 23 illik peşə təcrübəsini bölüşüb. Yunus Emre Universitetinin təşkil etdiyi tədbirdə Azərbaycan Tibb Universitetinin tələbələri iştirak edib. Səhiyyə Televiziyasının müsahibəsində doktor Özləm Arıcan tədbir haqqında məlumat verib. Benim kendi özümden gelen tavsiyelerde bulmak üzere geldim. Sanki benim 20 sene evvelki öğrenci Özlem, 30 sene evvelki yaşım çıkacak ama 30 sene evvelki öğrenci Özlem oturuyor orada ve ben ona neler anlatırdım bunu paylaşacağım. Yunus Emre Universitetinin müdiri Selçuk Karakılıç da layihənin əsas məqsədindən Səhiyyə Televiziyasına bəhs edib. Azərbaycandakı tıp üniversitesi öğrencilerini Türkiye'deki büyük hekimlerle bir araya getirerek onların tecrübelerini paylaşmaları, teorik ve pratik derslerini aslında hayatta da uygulanabilir olmalarını göstermek istedik. Tabii doktor olduktan sonra esas mücadele başlıyor. Onun için de Özlem Arıcan, Türkiye'nin tanınmış kardiyologlarından biri olarak bugün burada bize kendi tecrübelerini, yaşadığı bir takım hastalarıyla olan münasebetlerini anlatarak tıp üniversitesiyle bir ünsiyet kurmak, bir bağ kurmak ve Türkiye ile Azerbaycan arasında hem tıp hem bilim hem de diğer sahalarda ortak işlerin nasıl yapılabileceğini
konuşmak üzere burada. ATU tələbələri tədbirdə aktiv iştirak edib və onları maraqlandıran sualları mütəxəssisə ünvanlayıb. Sonda ürək və damar xəstəlikləri uzmanı Özləm Arıcan Azərbaycana ilk dəfə gəldiyini, çox bəyəndiyini və məmnuniyyətlə burada iş fəaliyyətini davam etdirmək istədiyini bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini səhiyyə kanalında izləyin. Mən isə xatırladım ki, Baku City Hospital'ın baş sponsorluğu ilə bugünkü maraqlı və bir-birindən faydalı məlumatlarımı izlədiniz. Eyni zamanda qeyd edim ki, Baku City Hospital'da aksiyalar davam edir və xüsusilə də xanımlar üçün 50% indirim aksiyası hal-hazırda aktivdir. Mütləq yararlanın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.